gündən etibarən günün hansı saatlarında nə ilə məşğul olacağınızı mən müəyyənləşdirəcəm. 9-da oyanma vaxtı, ondan 12-yə qaçış. Biz o vaxtlar qaça bilmərik. Yeni mövsümə hazırlaşırıq. Hər gün efirdə olmalıyıq. Müğəllər çağırmalıyıq, qonaqlar çağırmalıyıq. Qısası, super show yaratmalıyıq. Xahiş edirəm, qrafikinizdə dəyişiklik edin. Bir xahiş edə bilərəm. Nə eləyirsiniz eləyin, amma hər gün səhər saat 10-dan 12-yə kimi bizi qaçırmayın. Hər şey daxil. Həyəcan dolu mövsümə hazır olun.